Emektar artist Reşit Semender 45 yaşında bugün dünyasını değişib. Biqaz Sputnik Azərbaycana istinadən xəbər verir ki, Reşit Semender intihar edib. Məlumata görə o paytaxtın Binəqədi rayonunda Mir Cəlal küçəsi bina 123 ünvanında özünü çox mərtəbəli binadan atıb. Qeyd edək ki, Rəşid Səməndər 5 Mart 1975-ci ildə anadan olub. Rəşid Rızayev, mərhum Karifey sənətkarımız Səməndər Rızayevin oğludur. Allah rəhmət eləsin.